Azərbaycanın bir qrup ziyalısı UNESCO-nun baş direktoru Audrey Azuliyə müraciət edib. Müraciətdə Ermənistanın həyata keçirdiyi siyasət nəticəsində bu ölkə ərazisində Azərbaycan xalqına məxsus yüzillərlə tarixi olan mədəni irsin tamamilə yox olması təhlükəsi ilə bağlı ciddi narahatlıq bildirilib. Ziyalılar Ermənistanda yaşamış və bu yerlərin köklü sakinləri olan azərbaycanlılara qarşı 20-ci əsrin əvvəllərindən etibarən aparılmış etnik təmizləmə siyasəti nəticəsində azərbaycanlıların öz dədə baba torpaqlarından kütləvi deportasiya məruz qaldıqlarını vurğulayıblar. Son 100 ildə İrəvanda və Ermənistanın digər şəhərlərində olan dini abidələrimizə qarşı bir növ soyqırımı törədilibdir. Şah Abbas məscidi, Göy məscidi, Dəmirqulaq məscidi və digər çoxsaylı məscidlərimiz tamamilə yerlə yesgən edilibdir. Ona görə də onların qorunması, bərpa olunması günün ən aktual məsələlərindən biridir. Azərbaycan xalqı öz yaratdığı maddi abidələrə sahib çıxmalıdır, çıxmaqdadır və ona görə də bir qrup Azərbaycan ziyalısı məhz bununla bağlı UNESCO-ya müraciət edərək onların qorunmasıyla bağlı tədbirlər görməsini xahiş edir. Eyni zamanda Ermənistan hökumətinə UNESCO-nun rəsmi sorğusunu göndərməklə Azərbaycan xalqına aid olan maddi mədəniyyət nümunələrinin vəziyyətinlə bağlı rəsmi məlumat tələbidir. Buna paralel olaraq Azərbaycan ziyalılarının müraciətində o da var ki, biz UNESCO-nun ekspertlərinin ora göndərilməsini və Azərbaycanın təqdim etdiyi məlumatların Azərbaycana aid olan abidələrin yerində qiymətləndirilməsi və bu barədə Azərbaycan tərəfini məlumatlandırılması xahiş edilir. UNESCO-nun öz konstitusiyası ilə ona verilmiş vasitəçilik mandatına güvəndiklərini bildirən ziyalılar bu təşəbbüsün reallaşması ilə bağlı təşkilatın rəsmi mövqeyinə dair onların məlumatlandırılmalarını xahiş ediblər. Qeyd edək ki, müraciəti 22 ziyalımız imzalayıb.